Ölkəmizdə Ramazan bayramı qeyd olunur. İki gün davam edəcək bayram bu il Azərbaycanın ərazi bütövlüyü və suverenliyinin tamamilə bərpa olunduğu şəraitdə keçirilməsi ilə əlamətdardır. Azərbaycanın hər bir bölgəsində olduğu kimi Gəncədə də bayram namazı qılınıb. Bayram namazı şəhərin Şah Abbas məscidi və digər məscidlərində eyni vaxtda başlayıb. Ramazan bayramı münasibəti ilə təşkil edilən dini mərasim zamanı Azərbaycanın suverenliyi, müstəqilliyi və ərazi bütövlüyü uğrunda canından keçən şəhidlərimizin ruhlarına dualar oxunub. Allahdan bağışlanmaq, ölkəmizə firavanlıq, ailələrə ruzi, bərəkət, bolluq arzulanıb. Bayram namazından sonra insanlar bir-birlərini İslamın iki əsas bayramından biri olan Ramazan bayramı münasibəti ilə təbrik ediblər. Bu bayramda bütün xalqımızın, millətimizin və bütün dünyadakı müsəlman bacı və qardaşlarımızın bayramını təbrik edirəm. İnşallah rifah, xoşbəxtlik gətirər. Xeyirli olsun. İnşallah bayram namazını da qıldıq. Hər birinizi təbrik edirəm. Mən bütün müsəlman aləmini, o cümlədən də Azərbaycan xalqını Ramazan bayramı münasibəti ilə təbrik edirəm. Hər birinin süfrəsində ruzi, bol, bərəkət arzu edirəm. Şah Abbas məscidində bayram namazımızı qıldıq. Allah bütün qılınan namazları qəbul etsin. Bu gün bildiyiniz kimi bütün dünya müsəlmanları arasında ən böyük bayramlardan biri olan Eyd-i Əl-Fitr bayramıdır. Və bütün dünyada olduğu kimi ölkəmizdə də bütün məscidlərdə bayram namazları qılınır. Biz bu gün münasibəti ilə səmimi qəlbdən bütün xalqımızı mübarək Ramazan bayramı münasibəti ilə səmimi qəlbdən təbrik edirik və Allahdan hamısına uğurlar arzu edirik.